Allah Azze ve Celle sana tek ona ibadet etmeyi emredir. Va'budullaha ve la tuşriku bihi şey'a. Yani ibadetinizi ettiğiniz zaman ibadetinizde de şerik koşmayın. Təkcə sözünüzlə deyil, əməllərinizə də şerik koşmayın. Adamlar deyir ki, mən Allaha şerik koşmuram ki, mən də deyirəm ki, tək yaradan Allahdır. Lakin kömək istəyəndə filan kəsləri istəyirəm, filan kəslərin şəfayəti ilə Allaha yaxınlaşdıram. Çünki onlar bizi Allaha yaxınlaşdıran vasitələrdir. Ona görə o insanlara dua edirəm. Allah Azze ve Celle bu ayet Kur'an-ı Kerim'de kafirler hakkında haber verir ki, onlar diyerdiler kafirlerin sıfatlerinden ki مَا نَعْبُدُهُمْ اِلَّا لِيُقَرِّبُونَ اِلَى اللّٰهِ زُلْفَ. Biz onlara bizi Allah'a yakınlaştırmak için ibadet edirik. Mekke müşriklerin şüphesidir. Yani onlar geçmişte taşlara, bütlere ibadet edirlər. Bunlar ise salihleri götürürler ki biz bunlara ibadet edirik. Fark etmez. Salihler de olsa Allah Azze ve Celle'nin hakkını Allah'tan başkasına verebilmezsen,